Tahir Salahovun hikmətli ünsiyyəti, rəngarəng dünyası onda şərq zadəcanlığını təcəssüm etdirirdi. O iki xalqın, iki dövlətin mədəniyyətini birləşdirən, Azərbaycan xalqının unikallığını çatdıran bir şəxsiyyət idi. Bunu Real Televiziyasının Rusiya bürosuna ekskluziv müsahibəsində Rusiya Federasiyası Prezidentinin mədəni əlaqələr üzrə xüsusi nümayəndəsi Mikhail Shvetkoy bildirdi. Tahir Salahovun vəfatını dünya mədəniyyəti üçün böyük itki hesab edən Mikhail Shvetkoy onunla bir daha canlı ünsiyyət qura bilməyəcəyinə çox təəssüfləndiyini söylədi. Bu xod Tahir Salahova это огромная потеря для искусства и для культуры двух стран. Tahir Salahovun vəfatı iki ölkənin incəsənəti və mədəniyyəti üçün böyük bir itkidir. Böyük itki. Çünki o, şəxsiyyəti, yaradıcılığı ilə iki xalqı, iki dövlətin və iki ölkənin mədəni ənənələrini birləşdirən bir insan idi. Mən həmişə demişəm, onun hələ təkcə bir əsəri, Azərbaycan musiqisinin dahisi, bəstəkar Qara Qarayevin portreti dərhal Tretyakovs Galeriyası tərəfindən əldə edildi. Həmin vaxt elə bu şəxsin artıq tarixə düşdüyünü deyə bilərik. Уже вошел в историю. Я помню, когда я был еще министром культуры, он предложил мне ряд работ на... Xatırlayıram ki, hələ mən mədəniyyət naziri olarkən, o mənə Tretyakovs Galeriyası üçün əldə edə biləcəyimiz bir çox əsər təklif etmişdi. Mən onda Rastropoviçin portreti üzərində dayandım. Çünki bu əsər mənə keçmişdə Tretyakovs Galeriyasından əldə etdiyi Qara Qarayevin portretini xatırlatdı. Məsələ təkcə bu iki əsərdə deyil, Tahir müəllimin dünyanı necə görməsindədir. O dünyanı rəngarəng, müxtəlif, parlaq görürdü. Hansı ki bu inanılmaz insanlar və insanın varlığının ecazkar gözəllikləri ilə dolu bir dünya idi. Mir krasıçni, raznobrazni, yarki. Mir poln udivitelnykh lyudey i udivitelnykh krasot bytiya chelovecheskogo. Znaete, mogut skazat, no da, on prozhil dolguyu, shchastlivuyu zhizn. Bəli, onun uzun və xoşbəxt bir həyat yaşadığını söyləyə bilərlər. Ancaq bu cür insanların vəfatı, xəstə olduğunu bilsək də, həmişə vaxtsız və gözlənilməzdir. Bu itki çox böyükdür. Mən çox təəssüflənirəm ki, onun emalatxanasına daha çox getməli, oturmalı, onunla çay içməli idim. Anlayırsan ki, artıq gecdir. Onunla ünsiyyət həmişə müəyyən bir hikmətlə ünsiyyətdə olmaq kimi idi. Onun zahirən çox sakit, təmkinli və nəzakətli, həm də çox təntənəli bir insan olduğunu deyərdim. Bu, bir növ şərq zadəcanlığı idi. Eyni zamanda Tahir Salahov müasir sənətinin inkişafını, müasir düşüncə hərəkatını kəskin şəkildə hiss edən bir insan idi. O, iki xalqın böyük oğlu idi. O, Azərbaycan xalqının böyük oğlu idi. Və əlbəttə ki, vaxtilə Sovet İttifaqı adlandırılan o geniş məkanın böyük oğlu idi. O, bunu çox gözəl hiss edirdi. Çünki onun rəssamlıq akademiyasında Azərbaycan və Rusiyanın dövlət nümayəndələri ilə görüşlərində iştirakı böyük əhəmiyyət kəsb edirdi. Heydər Əliyevin onunla çox yaxşı münasibəti vardı. İlham Heydəroğlu da ona çox hörmət edirdi. Onlar bu şəxsin xalqın həyatında Azərbaycan xalqının unikallığının anlaşılması üçün hansı rol oynadığını başa düşürdülər. O, böyük bir ustad idi. Onun bizimlə olmaması dəhşətlidir. Какую роль играет этот человек в жизни народа, какую роль играет он для идентичности, для понимания идентичности азербайджанского народа. Он был великим мастером. И то, что его нет с нами, это ужасно. Mikhail Shvetkoy müsahibəsi zamanı həmçinin vurguladı ki, Tahir Salahov Azərbaycan xalq sənətinin dərinliklərində böyüyüb. Öz sənəti ilə isə o, Azərbaycan mədəniyyətini yüksəklərə qaldırdı. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya bürosu, Moskva.